ARB-TV'nin şu news verilişinin növbəti müsahibi Müğənni Elnar Xəlilov olub. Müğənni Damla ilə aralarındakı soyuq münasibətin olmadığından danışıb. Münasibətlərinin yaxşı olduğunu inandırmaq üçün Damlaya zəng etməyə çalışan Elnar onun nömrəsini tapa bilməyib. Bu durumdan əsəbləşən Elnar Xəlilov nəhayət ki 3-cü zəngdə Damlanın nömrəsini taparaq onunla görüntülü telefon zəngi yaradıb. Elnar Xəlilov Damlaya telefonu açar-açmaz xəbərdarlıq edib. Sən istəyirsən üzünü gizlət. Çünki ARB kanalı bizim münasibəti bilmək istəyir. Makyajlısan. Ona görə deyirəm.